Bayrağımızı da hazırlayalım. Sen ver bayrağı. Bu bayrağı yaradan kişinin yanına gitmem imkan veriyor. Ancak bir yerde. Notanıza gedin, orada rahat şəkildə. Ziyarət edin, burada ehtiyac yoxdur. Burada 5 nəfər var, iməciliyində kəsirdir. Orada gedəcəyik. Biz ziyarətə gəlməmişik. Gəlmişik ki, iməcili yeri. Orada iməcili keçirdən, orada iməcili keçirdən adam var, bu qədər adamın iməcili keçirdən. Rəhbərimə nə çatdırmağımı bilirəm, nə çatdıracağım. Mənim dediklərimi çatdırın. Narahat olmayın. Mən özüm bilirəm. Bir dənə onu çatdırın ki, hörmətsizlik eləyir, həddən artıq. Dünkü xalq cümhuriyyətinə Məmməd Əmin kimi öndə. Azərbaycan Demokratiya və İnkişaf Hərəkatının bir qrup üzvləri Bakı şəhərinin Şin zavodunda yerləşən Məmməd Əmin Rəsulzadənin, böyük Məmməd Əmin Rəsulzadənin üstünü ziyarət eləmək üçün toplaşmışıq və bizi həmin əraziyə buraxmadılar. Qarşımızı polis şöbəsinin əməkdaşları kəsdi. Onlar bizim İçəri daxil olmamıza icazə vermədilər. Bu bir daha göstərir ki, Azərbaycanda Cumhuriyyət ili sadəcə olaraq imitasiya xarakteri daşıyır və bu Cumhuriyyət ili Cumhuriyyətin qurucularının yad edilməsi ilə, onların abidələrinin ziyarət edilməsi ilə təbii ki, müşahidə olunmalıdır. Əslində, bizim bura gəlməkdə əsas məqsədimiz orada iməcili işləri görməkdir. Çünki o abidə baxımsız vəziyyətdədir, ətrafında demək olar ki, görüləsi işlər var idi. Ona görə təhlükə təşkilat yox, bir qrup təşkilat nümayəndəsi ilə biz bu günləri bura gəlib bu işi görmək istəyirdik. Və bu bir daha göstərdi ki, Azərbaycanda böyük Məmməd Əmin Rəsulzadəyə münasibətdə qısqanclıq var. Yəni bu qısqanclıq ən yüksək səviyyədə hiss olunmaqdadır və bu qısqanclıq onların mənəvi, siyasi böyüklüyündən irəli gəlir və Azərbaycan xalqı bu qısqanclığa baxmayaraq Azərbaycan Xalq Cumhuriyyətinin qurucularını həmişə qəlbində yaşadır və onlar harada varsa büstləri, heykəlləri ora bizim üçün bir müqəddəs bir yerdir və mən inanıram ki, bir müddətdən sonra da bizim üçün bu yer Azərbaycan xalqı üçün müqəddəs yerlərdən birinə çevriləcək və Məmməd Əminin təbii ki, abidə kompleksi belə yerlərdə yox, Azərbaycanın paytaxtı Bakı şəhərində, digər rayonlarda mərkəzi küçələrdə və daha görünüşlü, daha gözəl yerlərdə yerləşdiriləcəkdir. Bir daha mən təşəkkür edirəm Azərbaycan Demokratiya Rifah Hərəkatının üzvlərinə ki, bu günləri bu təşəbbüsə qoşulublar və bir daha qeyd eləmək istəyirəm ki, Azərbaycan hakimiyyəti bu hərəkəti ilə özünün Xalq Cumhuriyyətinə, onun yaradıcılarına və böyük Məmməd Əminə münasibətini ortalığa qoydu.